Sumqayıt şəhərində 21-ci mikrorayonda yeni fəaliyyətə başlayan Yıldız Mebel Salonu şəhər sakinlərinin xidmətindədir. Yüksək texnologiya ilə hazırlanmış, Türkiyə və yerli istehsalı olan hər növ mebellərin satışı və sifarişi mövcuddur. Mağazada sərfəli qiymətlərlə kreditli satış mövcuddur. Diqqətə çatdıraq ki, rəsmi iş yeri olmayan şəxslərə 2000 AZN-ə qədər tək şəxsiyyət vəsiqəsi ilə kredit ayrılır. Nağd alışda isə bütün məhsullar anbar qiymətinə satılır. Əlavə olaraq onu da qeyd edək ki, çatdırılma və quraşdırılma xidmətə daxildir. Ünvan, Sumqayıt şəhər 21-ci mikrorayon Daş bazarının yaxınlığı. Əlaqə nömrələri 051-747-77-72, 099-708-05-09.